Leyli ilə Məcnunun o Şahid Murtuza mütənin əsərində oxumuşdum. Leyli Məcnun bir əsərin bir hekayesi var. Leyli bir yerdə yaşayır. Məcnun da buradan çıxır ondan getməyə görüşməyə. Məcnun da tölədən deyir dəvəni götürür. Ki geçsin də. Dəvə də hara? Leyli ilə görüşə. Üzr istəyirəm. Dəvə də indi balası olmuşdu. Bu minir deyir dəvəyə belinə geçsin. Dəvənin belində gedə-gedə yüyən də əlində də axı deyir Məcnunun. Birdən-birə başlayır Leyliyi düşünməyə. Düşünür. Bir də gözünü açır, gör ki, tölədədir. Bu nə olub? Sən demə, bunun da balası olub, dəvə də öz balasının hayındadır da. Onun da bir məşqi var da. Bu dilxor oğlu təzdən minir dəvəyə. Yenə götürür yiyənin əlinə, yenə də gedir. Yenə də Leylidən də qala bilmir axı kənarda, bu düşünür. Leylini düşünür, hey düşünür. Yenə də fikirli, birdən aylanı gör tövlədə. 2-3 dəvə belə eləyəndən sonra şəhid belə yazmışdı orada. Deyir ki, orada bir beyt deyir. Deyir ki, qoft ey naqı, çu hər do aşiqim, ma do zid bəs həmrah nalayiqim. Tərcüməsi budur ki, sən də aşiqsən, mən də aşiqəm. Mən Leyliyə aşiqəm, sən balava aşiqsən. Ona görə bir yol çıxa bilməyəcək. Yəni, mən bir dənə gözümü yuman kimi yüyən, əlimə getdin. Ona görə o insanlar ki, deyir, istəyirsənsə Allaha tərəf aparasan, həmişə başın üstə durasan ki, bunu eləmə. O içindən bir mexanizm yaranmalıdır. O içindən bir dənə sevgi qaynamalıdır deyə. Elə bir iş görməliyik ki, sən olmayanda da o yolun getsin. Elə bir dənə gözü çəkirsən, getdi yenə günahlara. O belə adamlar var, tutursan, saxlayırsan 5 saat, 10 saat, görürsən, elə getdi yenə günaha. Çünki onun bağlantısı başqa şeylərdir. Sənin mənim bağlantım başqa şey olanda, onda başqa belə olacaq həyat. Bundan başqa bir şey deyil ki.